Ölkəmizin Aran rayonlarında barama tədarükünə başlanılıb. Qısa müddətdə artıq 90 min kilograma qədər yaş barama təhvil verilib. Bu proses Qazaxda necə gedir? Nə qədər məhsul gözlənilir? Reportajı izləyək bilək. Hal-hazırda baramanın yetirmə dövrüdür. Biz onun hazır məhsulunu yığırıq. Bax belə, baramanın hazır məhsulunu yığırıq. Kümçülər təxminən 40 günü zəhmətlərinin bəhrəsini görməyə başlayıblar. İpək qurdu artıq barama sarma dövrünü başa vurur. İpək qurdunun yemləndirilməsi prosesi birinci yaşda olduğu kimi ikinci, üçüncü, dördüncü yaşlarda orta hesabla 3-4 gün çəkir və bundan sonra barama qurdu sarmaya gedir. Baramaçılıq Qazaxda kənd təsərrüfatının ənənəvi sahələrindəndir. Uzun fasilədən sonra artıq 7-ci ildir ki, rayonda kümçülər ipək qurdu toxumu götürüb bəsləyirlər. Bu il 16 kənddə 18 kümçü bu işlə məşğul olur. Onlar ümumilikdə 70 qutu ipək qurdu toxumu götürüb bəsləyiblər. Bu sahənin bir ay, ay yarım vaxtı var. Həmi götürmək toxumunu götürürük, sonra qurdu bəsləyirik, onun da müəyyən bəsləmə fazaları olur. 4 faza bəsləyirik, 4 fazdan sonra bunu yetirmə dövrü başlayır. İpək qurdunun bəsləməsi üçün rayonda kifayət qədər yem bazası var. Bugünədək Çin Xalq Respublikasından Qazaxa 43 mindən çox tut dingi gətirilir və 7 hektar sahədə bağ salınır. Yaradılan şərait də bu sahənin inkişafına zəmin yaradır. Kümçülər məhsuldarlıqdan razıdırlar. Mən ildə 2 dəfə barama susuram. May, iyun ayında və avqust, sentyabr aylarında. İndi 10 qutu barama götürmüşdüm. Arada 600 kilogram barama verməyə qadirik. Kümçülər baramanın tədarikində çətinlik çəkmirlər. Azərpəy Məhdud Məsuliyyətli Cəmiyyət baramanı elə rayonda kümçülərdən təhvil alır. Bu il ötən illərə nisbətən yeni bir yenilik oldu. Belə ki, baramanın qiyməti 11 manata qaldırıldı. Bu, həmin qiymətin 6 manatı subsidiya şəklində, 5 manatı isə Azəripək tərəfindən ödəniləcəkdir. Bu da kümçülərdə yüksək həvəs oyadır. Bu il ona görə də kümçülər tərəfindən bol məhsul becərilmişdir. Bu il Qazaxda 2 ton 800 kilogram barama tədarikini nəzərdə tutulur. Onun 1 ton 500 kilogramı artıq təhvil verilib. Al-Məmməd Nəbiyev, Elmini Badov, Astilə Xəbər. Qazaxın kümçülərinə bol bərəkət.